Seyyidim var olasın. İbadət və itaətlərimizin qəbuluna sələvat zikr edək. Allah qəbul etsin. Allah kömək etsin. Allah qəbul etsin. Allah qəbul etsin. Mərizun mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizin acil şifa taxmalarına sələvat zikr edək. Necəsin? Həmişə yaxşı olasın. Sağ olasın. Allah qəbul eləsin inşallah. Cümə günüdür. Haqqı boynumuzda olan ata, ana, ustad, müəllimlərimizin dünyadan köçənlərinin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat zikr edək. Ümumən məscidlərin, bilxüsus ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin təmir bərpasında, inşasında, bugünə gəlib çıxmasında kimin nə maddi, mənəvi, fiziki köməyi olub, əməyi keçib dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat zikr edək. Allah qəbul eləsin, Allah kömək olsun. Sizi səsimlə, sözümlə yordum. Allah kömək olsun.